Bəli, hörmətli izləyicilər, pandemiya səbəbindən qlobal ərzaq qıtlığı gözlənilir. İndi bu məsələ haqqında danışaq. Hasilatçı ölkələr gözləmə mövqeyindədirlər və məhsullarını ya satmırlar, ya da baha ixrac etməyi düşünürlər. Məsələn, Rusiya və Qazaxıstan bir müddət buğda satmayacaq. Azərbaycan tələbatının əsas hissəsini elə bu ölkələr hesabına təmin edir. Bəs görəsən, vəziyyət nə yerdədir? Ətraflı həmkarımız Pərviz Mustafayev araşdırıb. Taxıl məhsulları Azərbaycanın qida təchizatında əhəmiyyətli yerə sahibdir. Ölkə taxıl tələbatının əsas hissəsini ithal hesabına ödəyir. İthalın həyata keçirildiyi əsas ölkə isə Qazaxıstandır. Qazaxıstanın Kənd Təsərrüfatı Nazirliyinin 25 aprel hesabatına görə, ölkə pandemiya ilə əlaqədar taxıl ixracının illik həcmini 9 milyon tona qədər yüksəltməyi planlaşdırır. Azərbaycana taxıl ixrac edən digər ölkə isə Rusiyadır. Rusiyanın Kənd Təsərrüfatı Nazirliyinin aprelin 26-sına olan hesabatına görə, ölkə daxili tələbatın ödənilməsi, daxili bazarda qiymətlərin sabitləşdirilməsi istiqamətində cari ilin 1 iyul tarixinədək buğda, çovdar, arpa və digər taxıl məhsullarının ixracı dayandırılıb. Azərbaycanda istehsal edilən taxılın əsasən texniki xarakteri daşıması ilə əlaqədar olaraq, ölkəyə taxıl məhsulları daha çox ithal edilir. 2020-ci ilin ilk rübündə pandemiya şəraitində ölkələrin ixrac məhdudiyyətləri ilə bağlı Azərbaycanın taxıl ithalında azalma müşahidə edilib. Bu isə daxili bazarda taxıl məhsullarının qiymətində öz əksini tapa bilər. 2015-ci ildə Dövlət Taxıl Fonduna tədarük edilən taxılın həcminin müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2012-ci il 18 sentyabr tarixli 206 nömrəli qərarında dəyişiklik olunub. Nazirlər Kabinetinin 206 saylı qərarı ilə ölkənin taxıl ehtiyatı 500 min tondan 750 min tona çatdırılıb. 1995-ci ildən etibarən Azərbaycanda taxıl istehsalında artım müşahidə edilir. Faizlik buğdanın ümumi yığımı 1995-ci ildə 624,5 min ton, 2005-ci ildə 1565,2 min ton, 2015-ci ildə 1687,3 min ton, 2018-ci ildə isə 2032,1 min ton təşkil edib. Ölkədə istehlak edilən əsas taxıl növü buğdadır. 2015-ci ilin yekun hesabatına görə Azərbaycana 979 milyon dollar həcmində ithal edilən yeyinti məhsullarının 3,2%-ni, yəni 296 milyon dollar həcmində olan hissəsini buğda təşkil edib. 2018-ci ilin yekunlarına görə Azərbaycana 1,3 milyard dollar həcmində ithal edilən yeyinti məhsullarının 1,8%-ni, yəni 205,9 milyon dollar həcmində olan hissəsini buğda təşkil edib. 2019-cu ilin yekunlarına görə Azərbaycana 1,6 milyard dollar həcmində ithal edilən yeyinti məhsullarının 2,5%-ni, yəni 340,5 milyon dollar həcmində olan hissəsini buğda təşkil edib. 2020-ci ilin birinci rübünə olan hesabata görə ölkəyə 357 milyon dollar həcmində ümumi ithal edilən yeyinti məhsullarının 1,4%-ni, yəni 36,1 milyon dollar həcmində olan hissəsini buğda təşkil edib. İthal edilən buğdanın miqdarı isə 165 min tondur. 2018-ci ilin birinci rübünə olan statistikaya görə ölkəyə 316,1 min ton, yəni 55 milyon dollar həcmində. 2019-cu ilin ilk rübündə 405 min ton, yəni 91,1 milyon dollar həcmində buğda ithal edilib ki, bu da 2020-ci ilin analoji dövrü ilə müqayisədə müvafiq olaraq 151 min və 240 min ton azdır. Ölkədə iki cür buğda yetişdirilir. Bunların bir qismi yumuşaq dənli, digər qismi isə bərk dənli buğda sortlarıdır. Bərk buğdadan alınan un məmulatlarının komponentləri daha zəngin olduğu halda, yumuşaq buğdada müəyyən fermentlər daha azdır. Bu baxımdan, bərk buğdadan alınan məhsul yüksək keyfiyyətli hesab edilir. Lakin, yumuşaq dənli buğda növlərindən də un əldə edilir. 2019-cu il üçün əkinlərin qəti uçotunun yekunları haqqında məlumata əsasən, ötən il Azərbaycanda ümumi əkin sahələri 2018-ci ilin yekunları ilə müqayisədə 1,2% azalıb. Taxılın ümumi əkin sahəsi 2018-ci ilin yekunlarına görə 1 milyon 82 min hektar olduğu halda, 2019-cu ilin yekunlarına görə sahələr 0,9% azalaraq 1 milyon 72 min hektar təşkil edib. Əkinə daxil olan buğda sahələrinin ərazisi 2018-ci ildə 678 min hektar təşkil edib. 2019-cu ildə isə bu rəqəm 1,2% azalaraq 670 min hektara qədər enib.
Pərvizin araşdırması nə deyir? Azərbaycanın taxıl olan tələbatı əsasən idxal hesabınadır. Yəni 4 milyon civarında taxıla tələbatımız var. Onun 1,7 milyon tonu təxminən buğdadır. Və biz daha çox Rusiya Qazaxıstandan idxal edirik. Rusiya artıq iyul ayına kimi taxıl ixracına qadağa qoyulub və bu nə deməyə əsas verir ki, ümumiyyətlə dünyada taxılın qiymətində artım olacaq. Və belə olan halda yalnız özümüz öz tələbatımızı ödəməli. Elə bir neçə il bundan əvvəl ölkənin taxıl olan tələbatının daxili mənbələr hesabına ödənilməsi ilə bağlı dövlət proqramı var. Amma təəssüf ki, yenə də biz hələ də idxala möhtacıq və pandemiya dövrü də onu bir daha göstərir ki, qiymət arta bilər. Bu bizim üçün sərf eləmir və bu dövrdə özümüzü təmin edə biləcəyikmi? Elə bununla bağlı Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Vüqar Hüseynovla maraqlı müsahibəmiz var. Hal-hazırda elə İsmaili rayonunda taxılın vəziyyəti ilə bağlı araşdırma aparır. İstərdim ondan öyrənək ki, vəziyyət necədir? Hər vaxtınız xeyir olsun, Vüqar. Salam, Rasim Bey. Salam, sabahınız. Salamlayırıq sizi Ayr24 kanalına və görünür ki, elə bu il bizim taxılı olan tələbatımızın mümkün qədər özümüz mənbələrimiz hesabına ödənilməsi üçün tədbirlər görünür və dəfələrlə sizdən, Kənd Təsərrüfatı Nazirliyinin digər rəsmlərindən eşidirik. Necədir vəziyyət? Hal-hazır ki, situasiya nə idi əsas verir? Bolluq olacaqmı? Təbii ki, Rasim Bey, bizim apardığımız müşahidələr də göstərir ki, bu il taxıl bol olacaq. Yəni, gözləntilərimizin üzərində olacağını əminliklə söyləyə bilərik. Biz aprel ayının əvvəllərindən taxıl əkilən rayonlara mütəmadi səfərlər edirik. Mən artıq 16 günə yaxındır ki, müxtəlif bölgələrdə, əsas taxılçılıq bölgələrində müşahidələr aparıram, yerlərdə vəziyyətlə maraqlanırıq. Təbii ki, müəyyən çətinliklər var idi, xüsusilə də pandemiyaya qarşı mübarizə tədbirləri çərçivəsində xüsusi karantin rejiminin tətbiq olunması müəyyən narahatlıqlar doğururdu. Amma indi bildiyiniz kimi, Nazirlər Kabinetinin müvafiq qərarından bölgələrdə xüsusi karantin rejimi yumşaldılıbdır və bununla bağlı artıq kənd təsərrüfatı fəaliyyətində məşğul olmaq üçün vermədən heç bir problem yoxdur və biz yaxın 3 həftə ərzində təxminən mayın 25-dən sonra planlaşdırırıq ki, artıq taxıl pisindən start verək. Sahələrdə taxıl bolduq. Xüsusilə də son zamanlar yağan yağıntılar taxılın bu vegetasiyasının son dövrünə müsbət təsir edibdir. Artıq sümbüllərin dənə dolan vaxtıdır. Bildiyiniz kimi, bəyək mən Pərviz bəyin materialını izlədim sizin efirdə gedən. Təbii ki, orada maraqlı rəqəmlər var, amma çıxarılan nəticələr bir qədər reallıqla uyğun deyil, Rasim bəy. Niyə reallıqla uyğun deyil? Ölkədə təbii ki, belə bir məsələ ki, əgər tutaq ki, Azərbaycan niyə taxılı idxal edir? Təbii ki, Azərbaycanın torpaq və su ehtiyatları kifayət qədər məhduddur. Bunu siz də bilirsiniz. Ölkədə cəmi 1 milyon 800 min hektar əkin dövriyyəsində olan torpaqlar vardı və bunların da təxminən 1 milyon 400 min hektarı hazırki məqamda kənd təsərrüfatı məqsədi ilə istifadə olunur. Və bu il Azərbaycanda 1 milyon 900 min hektar sahədə taxıl əkin aparılıbdır və bunun 640 min hektarı buğdadır, 369 min hektarı isə arpa əkinləri təşkil edir. Kifayət qədər yəni, ölkənin əkin dövrəsində olan torpaqlar taxıl əkini üçün istifadə olunur. Yəni, bundan artığını istifadə eləmək mümkün də deyil. Çünki torpaq ehtiyatlarımız məhduddur. Zatən bunun da üzərinə bir də su ehtiyatlarını məhdud olduğunu gəlsək, yəni maksimum istifadə edirik. Dövlətlərdən taxıl ehtiyatlar və dünyada özünü taxıl ölkələr barmaq sayılır qədər və yaxşı materialda qeyd olundu. Qazaxıstan, Ukrayna, Rusiya, Kanada və bir sıra bu kimi ölkələrdir. Məsələn, mən Cənubi Koreyanı misal çəkə bilərəm ki, dünyanın ən inkişaf etmiş ölkələrindən biridir. Və Cənubi Koreya taxılı olan tələbatının 99%-dən artığını xaricdən idxal edir. Amma təbii ki, hər narahatçılıq var ki, taxıla olan tələbat ödəniləcəkmi? İstər daxili istehsal hesabına, istər xaricdən idxal hesabına, Rasim bəy. Burada bir məqam vardı. Mən ötən proqramlarda da və siz də qeyd etdiniz kimi Kənd Təsərrüfat Nazirinin digər əməkdaşları da sizin proqramlara qoşulanda bu məqamı qeyd ediblər. Ölkədə hazırda kifayət qədər taxıl ehtiyatı var. Bu ehtiyat hansı amildən formalaşıbdır? Ötən ilin avqust ayında bilirsiniz ki, taxıl bazarında, dünya taxıl bazarında qiymətlər enir, qalxır. Yəni bu enişlər, qalxışlar bu təbii bir prosesdir. Bir cadı tələb və təklifə uyğun olaraq qiymətlər enib qalxa bilər və ötən ilin avqust ayında
dünya taxıl bazarında taxılın qiyməti tarixi minimum enmişdi. Və bunu təbii ki, bu fürsəti dəyərləndirən yerli sahibkarlar taxılın da ucuzlaşdığından istifadə edərək imkan olan qədər nə qədər ambarlar var, alıb o taxıl ehtiyatını formalaşdırıblar. Və bu formalaşdırma birbaşa mən bu dəfələrlə qeyd etmişəm. Ölkədə pandemiya təhlükəsi yarana bilər, koronavirusla bağlı xüsusi karantin rejimləri tətbiq oluna bilər, taxıla tələbat yarana bilər deyin edilmişdir. Bu sırf biznes yanaşmasıdır. Yəni, ucuz olduğuna görə alıblar, kifayət qədər ehtiyatlar toplayıblar və bu baxımdan taxıla olan tələbat belə deyək, kifayət qədər ödənilmiş səviyyədədir. Və artıq bir həftədən sonra ilk biçim başlayacaq, 3 həftə ərzində isə kütləvi biçim başlayacaq və yeni mövsüm gəlir. Bu yeni mövsüm ərəfəsində də ölkədə daxili istehsal hesabına təbii ki, taxıl ehtiyatlarımız formalaşacaq. Bəli, mən o fikirlə razıyam ki, bizdə ərzaqlıq buğda az əkilir, bəş buğda xüsusilə az əkilir və bununla bağlı biz ötən dövrdə də, ötən taxıl mövsümdən bu yana da fermerlərlə mütəmadi məsləhətləşmələr aparırıq, tövsiyələr veririk, onları təliblərə cəlb edirik və bu il gözləntilərimiz ondan ibarətdir ki, bəş buğda əkini sahələri bir qədər də genişlənəcək. Çünki ən daxili bazarda bu məhsula tələbat varsa, fermer də marketing nöqteyi nəzərindən bu tələbatı dəyərləndirməlidir və bizim də apardığımız müşahidələr göstərir ki, bunu dəyərləndirirlər, fermerlərimiz dəyərləndirirlər. Ötən həftə biz Cənab Nazirlə birlikdə Bərdə və Tərtər rayonlarında olduq, orada da taxıl sahələrinə baş çəkdik və bunu izləyən tamaşaçılarımız da görə bilir. Sərf getdiyimiz sahələrdə bəş buğda növləri əkilir və xüsusilə də toxumluq taxıllar əkilir, Rasim bəy. Və bir məqamı da toxunmaq istəyirəm ki, ötən illər qeydə alınan, təbii ki, belə bir fikir də var idi ki, taxıl var, yığa bilmirik, taxıl var, biçə bilmirik. Və biz Kənd Təsərrüfatı Nazirliyi olaraq ötən il olduğu kimi bu ildə taxıl biçininə ciddi şəkildə hazırlaşmışıq. Hətta belə deyək, əgər bu günləri taxıl yetişmiş olsa, may ayının 13-də belə yetişmiş olsa, biz bu taxılı tam şəkildə biçib prosesi başa çatdırmağa hazır vəziyyətdəyik. Rasim bəy, bu il ölkədə təxminən 1700-dən artıq kombayn vardı. Biçinə hazır vəziyyətdə kombayn vardı. Yeni kombaynların da alınması nəzərdə tutulur agrolizing tərəfindən. Bununla bağlı Cənab Prezident tərəfindən 28 milyon manat vəsait ayrılıb agrolizingə və ötən il biz bir taktika seçdik, bir xətt müəyyənləşdirdik və bu xətt özünü doğrultdu, bu siyasət özünü doğrultdu. Bu nədən ibarətdir? Bildiyiniz kimi ölkədə taxıl əkinlərinin 90%-i 5 hektardan aşağı əkinin sahələridir. Yəni, torpaq bölgüsü aparılarkən, əsasən pay torpaqlarında əkilir taxıl və hər kəsə sahəsindən asılı olaraq 1 hektar, yarım hektar, 2 hektar, 3 hektar sahə düşübdü ölkə vətəndaşlarına və bu sahələrdə taxıl əkilir. Əsasən 90%-i kiçik sahələrdir. Və 10% böyük təsərrüfatlardır. Bizim təsnifata görə böyük təsərrüfat dedikdə 50 hektardan artıq taxıl sahələrini nəzərdə tuturuq. Və ötən il biz bu qərara gəldik ki, agrolizingin xəttindən yalnız 50 hektardan aşağı olan sahələr biçiləcək, yəni kiçik sahələr biçiləcək. Bizim ilk növbədə bu sahələrdəki biçinə cəlb olunacaq. Və böyük təsərrüfatlara da biz tövsiyə elədik ki, zaten siz böyük təsərrüfatsınız, sizin maddi imkanlarınız daha yüksəkdir və üstəlik də dövlətin texnika alışına ciddi dəstəyi vardır və siz öz sahələrinizdə taxılı biçmək üçün kombaynlar texnika almalısınız. Bildiyiniz kimi prezidentin imzaladığı 2018-ci il dekabrdə imzaladığı müvafiq fərmana əsasən artıq 20% ilkin ödəniş etməklə texnikanı alırlar Rasim bəy. Çox sağ olun Vüqar müəllim. Ətraflı məlumat verdi. Bizim üçün çox maraqlı məlumatlar idi bunlar. Minnətdarıq sizə. Bəli, Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar Hüseynov hal-hazırda taxılçılığın vəziyyəti ilə bağlı önəmli məlumatlara toxundu. Yəni, belə aydın olur ki, bu il taxıl, buğda, çörək qıtlığı yaşanmayacaq və ümid edirik ki, qiymətlərdə də hər hansı bir artım olmayacaq. Amma bütün hallarda daxili mənbələr hesabına bu sektorun inkişafına xüsusilə diqqət yetirmək lazımdır. Dediyimiz kimi, qonşu ölkələrin təcrübəsi də onu deməyə əsas verir ki, Azərbaycanın bu sektoru 100% təmin etmək imkanı var. Və bayaq həmkarımızın sujetindən də belə aydın oldu ki, bunu biz yox, statistik göstəricilər də deyir və bir neçə il bundan əvvəl dövlət proqramı da hazırlanırdı və buna uyğun olaraq biz əslində xaricdən buğda taxıl almalı deyildik.